Dünyanı nə yaman qamarlamısan? Dünyanın özü də əbədi deyil. Gecəli gündüzlü təndir tək yanan günəşin közü də əbədi deyil. Gözəllik üzünə gülür aynadan. Baxıb qürrələnmə ona aynadan. Qəlbimi köksümdən çəkib oynadan gözəlin gözü də əbədi deyil. Xoruz lav, banlayan indi fərədir. Dünyanın işləri kərə kürədir. Bugünkü təpələr sabah dərədir. Min muğan düzü də əbədi deyil. Ağlın körpə düşüb, tamahın faraş. Bircə bu hikməti anlayaydın kaş. Heç kəsə səadət verməyib daşqaş, milyonu, yüzü də əbədi deyil. Sənin üçün pul qiblə, qızıl kəbədir. Laxlayar, dağılmaz haqqın məbədi. Nə Ənvər əbədi, nə sən əbədi. Əbədi sözü də əbədi deyil. Nə Ənvər əbədi, nə sən əbədi. Heç əbədi sözü də əbədi deyil.